Beyləqan rayonunda ot tayası yanıb. Hadisə rayonun Qəhrəmanı kəndində baş verib. Zərər çəkən Nəzər Paşayev iddia edir ki, ot tayası qəsdən yandırılıb. Belə ki, 2017-ci ildə bir dəfədə 1200 ot bağlamasını yandırıblar, 7000 ziyan vurublar. Ötən gün təkrar olaraq 1200 ot bağlaması yandırılaraq zərər çəkmişə 5000 manat ziyan vurublar. Ümumilikdə zərər çəkmişə 12000 manat ziyan dəyib.